Rusya buranı ya işğal eləməlidir yenidən. Ermənilər əgər qayıdıb gəlsə, gəlib görməlidirlər ki, Azərbaycanlılar artıq burada yaşayırlar. Salam, hörmətli izləyicilər. Bu dəfəki mövzumuz Qarabağ ətrafında baş verən proseslər. Yəni Fransanın, Amerikanın gördüyü işlər, ümumiyyətlə o köçən ermənilərin ümumiyyətlə məcburi köçkün adlandırılıb və onların geri qaytarılması ilə bağlı baş verənlər. Bundan əlavə Rusiya sülh məramlarının ərazidən çıxıb çıxmaması məsələsinin yenidən gündəmə gəlməsi və təbii ki Zəngəzur dəhlizi məsələsi olacaq. Öncə onu bildirmək istəyirəm ki, Qarabağ ərazisində ümumiyyətlə baş verən proseslərə biz baxdıqda biz görürdük ki, proseslər çox sürətli gedirdi. Yəni Azərbaycan terror əməliyyatı keçirdi, onun terror əməliyyatı bitər-bitməz orada həm erməni silahları ərazidən çıxdı, həm əhali, mülkü əhali köç etməyə başladı. Azərbaycan tərəfi bəli onların getməsinə getməməsi üçün çalışdı və yaxud da ki təkliflər irəli sürdü, amma bunların heç biri baş tutmadı və onlar Azərbaycan ərazisini tərk etdilər. Və proseslər o qədər sürətlə getməyə başladı ki, hətta ilk dəfə Rusiyadan ilk açıqlama Duma səviyyəsində gəldi və Dumadan bildirdilər ki, noyabrın 1-nə qədər artıq sülh məramlarının ərazidə qalmasının heç bir mənası yoxdur və noyabrın 1-nə qədər sülh məramlar ərazidən çıxacaq. Bundan sonra artıq Rusiya Müdafiə Nazirinin o gündəlik bültenlərində sülh məramların postlarının hər gün sökülməsi ilə bağlı informasiyalar verilməyə başladı. Və dolayısıyla hətta Putin səviyyəsində belə bildirildi ki, artıq Rusiya sülh məramlarının orada heç bir ehtiyac yoxdur. Orada Rusiya heç bir onların mənası yoxdur orada qalmaqlarının və oradan çıxacaqlar. Ümumi ilk baxışdan proseslər onu göstərirdi ki, həqiqətən də Rusiya sülh məramları ərazini qısa zamanda tərk edəcəklər. Amma son günlər biz onu görürük ki, proseslər sanki ləngiləmə gedir və yaxud da ki, prosesdə bir tormuzlama var. Bunun səbəbləri də var. Fransa artıq həm bu məsələni yenidən BMT Təhlükəsizlik Şurasına çıxartdı antiterror əməliyyatını və yenə də heç bir qərar çıxarıla bilmədi bundan bağlı. Bundan əlavə, Fransa artıq bir neçə dəfə yəni Xarici İşlər Nazirliyi səviyyəsində bəyanat verdi ki, Azərbaycana qarşı sanksiyalar verilməlidir. Düzdür, məsələ ondadır ki, məsələn, Fransa Prezidenti Macron bildirir ki, Azərbaycana sanksiya verməyən bir mənası yoxdur. Amma Xarici İşlər Nazirliyi tamam fərqli bir fikir səsləndirməyə başladı. Azərbaycanı genosiddə, Azərbaycanı insanları belə deyək də, etnik təmizləmədə suçlamağa başladılar. Çox maraqlıdır. Bugünlərdə Fransanın Ermənistandakı səfiri bir maraqlı bir tweet atıb ki, müşahidə elədim ki, Azərbaycan Ermənistan ərazilərini Azərbaycan işğal edib və işğal altında saxlayır. Yəni çox gülüncdür, çox yəni bunu ATƏT-in Minsk qrupunun həm sədrlərindən biri olan ölkənin ümumiyyətlə belə deyək, nümayəndəsinin belə bir fikir səsləndirməsi çox absurddur. Yəni 30 ilə yaxın o torpaqlar işğal altında olanda nə əcəb, yəni bununla bağlı bir açıqlama və yaxud da ki bununla bağlı hansısa bir fikir səsləndirilməlidir. Bura çox maraqlıdır, yəni burası. Və burada Amerikanın da mövqeyi çox önəmlidir. Amerika xatırlayırıqsa proseslər artıq da 44 günlük müharibə bitəndən sonra əvvəl Moskva masası var idi, sonra Brüssel masasından sonra Vaşinqton məsələsi çıxdı ortalığa. Rəsmi Vaşinqton nə deyirdi? Məsələn, rəsmi Vaşinqton bildirirdi ki, biz orada vasitəçisiz sülhün tərəfdarıyıq, Cənubi Qafqazda sabitliyin tərəfdarıyıq, istəyirik ki, orada sabitlik olsun filan, bu yöndə fikirlər səsləndirirdi. Hətta maliyyə ayrılacaqlarını, Cənubi Qafqazın ümumiyyətlə inkişaf etməsi ilə bağlı hansısa bir layihələr həyata keçiriləcəyini filanları deyirdilər. Amma indiki məqamda, yəni Azərbaycan öz ərazi bütövlüyünü, yəni tam bərpa eləyib, suverenliyini tam bərpa eləyib, ümumiyyətlə Azərbaycan ümumiyyətlə separatizmin öz ərazisində kökünü kəsib və Amerika artıq Azərbaycana qarşı təzyiq dili ilə danışır, Amerika oradan ümumiyyətlə ermənilərin müdafiəsində qalxıb və bu yöndə fəaliyyət göstərir. Yəni, əslində, biz əslində bu dövlətlərin və yaxud da ki, ümumiyyətlə diplomatların dedikləri sözlərin böyük hissəsinin, yalan böyük hissəsinin boş və mənasız olduğunu görürük. Yəni, dövlətlərin yalnız maraqları var və yalnız maraqlar çərçivəsində hansısa fikirləri səsləndirirlər və bu yöndə addımlar atırlar. Yəni, ona görə də, məsələn, Azərbaycanda hətta bir müddət əvvəl belə bir fikir soruşanda ki, Brüssel, Vaşinqton yoxsa Moskva masası daha önəmlidir, daha cəlb edicidir. Hər kəs birinci Vaşinqton masasına deyirdi.
Maraq indiki məqamda biz baxırıq ki, Washington artıq bu problemin daha da dərinləşməsində maraqlıdır əslində. Yəni necə ola bilər? Sabitliyi istəyən tərəf, yəni bir ölkənin öz ərazisində separatizmin kökünü kəsdikdə əslində buna dəstək verəcəyinə, yəni köstək olur. Yəni bu baxımdan Fransa və Amerikanın maraqları çox və yaxud da ki mövqeləri çox maraqlıdır. Ümumiyyətlə Fransanı anlamaq mümkündür. Fransa ümumiyyətlə həmi Zəngəzur dəhlizindən keçəcək o yol məsələsinin üzərində daim olmaq istəyir. Hətta zamanında 10 noyabr bəyanatından sonra Rusiyanın o keçəcək o kommunikasiyalarda Federal Təhlükəsizlik Xidmətinin ümumiyyətlə təhlükəsizliyə cavabdeh olacağı deyiləndən sonra fransızlar ilk etirazını elə bildirən fransızlar olmuşdu və fransızlar orada 50-50, yəni Rusiyanın eyni sayda qüvvə ilə təmsil olmağı təklif eləmişdilər. Yəni əslində fransızlar ilk gündən bu məsələdə Azərbaycan ümumiyyətlə bu məsələdə Ermənistanın yanında və yaxud da ki öz maraqları çərçivəsində təbii ki Ermənistanın yanında olduqlarını göstərməyə çalışırlar. Ümumi proses son dərəcə ağır gedir, proses son dərəcə çətin gedir və Azərbaycana qarşı ümumiyyətlə təzyiqlər çoxdur və hesab edirəm ki, bu təzyiqləri hər keçən gün daha da artıracaqlar. Bunun bir neçə səbəbi var. Bu səbəblərdən biri də, məsəl üçün, Amerika və Fransada seçkilərin olma məsələsidir. Ümumiyyətlə, biz həmişə görmüşük ki, bu hər iki ölkədə seçkilər olan zaman daha çox ermənilərlə bağlı güya Türkiyənin, yəni Osmanlının onlara soyqırım etməsi ilə bağlı bu tırnaqarası, yəni bir qondarma bir soyqırım məsələsini daim gündəmə atırlar və ermənilər də, erməni lobbilər də daim otururlar ABŞ prezidentinin dilindən bu fikri, yəni and içmə mərasimində xüsusilə bu fikri səsləndiriləcəyini gözləyirlər və bu baş vermir. Yəni əslində bu seçkilər ərəfəsində erməni lobbisini öz yanlarına çəkmək üçün, öz tərəflərinə çəkmək üçün görünən işlərin də həm də bir parçasıdır. Dolayısıyla burada dövlətlərin maraqlarından əlavə həm də erməniləri, yəni erməni məsələsi dövlətlərin həm də hakimiyyətdə dövlətlərdən əlavə hakimiyyətlərin bir oyunudur, bir oyuncağına çevrilib burada erməni məsələsi. Təbii ki, erməni lobbisi çox güclüdür, xaricdə çox güclüdür və çox ciddi yəni təzyiq və təzyiqlər var əllərində, çox ciddi rıçaqlar var əllərində. Yəni bu baxımdan Amerika və Fransanın addımlar atdığını biz görürük, amma hesab edirəm ki, seçkilərdən sonra ümumiyyətlə hər iki tərəfin Azərbaycana etdiyi təzyiqin bir qədər aşağı düşəcəyini gözləmək olar. Amma ümumi Cənubi Qafqazda, yəni Cənubi Qafqazda baş verən proseslərə baxdıqda vəziyyətin heç də yəni asan olmayacağını və daha da qəlizləşdiyini görə biləcəyik. Rusiya sülh məramlarına gəldikdə isə Rusiya sülh məramları açığı ərazidən çıxmaq yönündə addımlar atırdı, ərazidən çıxacaqdı. Burada Ermənistan məsələsi də gəlir gündəmə. Çünki Ermənistan özü də o köç zamanı xüsusi bir aktivlik həyata keçirmədi və yaxud da ki dursunlar, məsələn də rəsmi səviyyədə dünyaya bəyan eləsinlər ki, bizi asırlar, kəsirlər və yaxud da ki, bizi öz torpaqlarımızdan qovurlar. Belə bir şeyin heç biri yaşanmadı. Və çox maraqlıdır ki, BMT missiyası da gəldi. BMT nümayəndələri gəldilər, ərazidə yoxlamalar, ümumiyyətlə proses şahidliyi apardılar və məlum oldu ki, həqiqətən də bu prosesdə, bu məsələdə Azərbaycan tərəfi hansısa, belə deyək ki, etnik təmizləməklə məşğul deyil. Amma bir qədər sonra artıq bu məsələ Azərbaycanın üzərinə bu məsələ ilə gəlməyə başladılar və Azərbaycanı artıq ittiham eləməyə başladılar ki, Azərbaycan erməniləri orada etnik təmizləmə ilə məşğuldur. Ümumiyyətlə, Azərbaycan erməniləri öz evlərindən qovub çıxardır filan. Yəni, bu yöndə fəaliyyət göstərməyə başladılar. Və burada bütün bunlar və Ermənistan tərəfi çıxdı və bəyan etməyə başladı ki, ermənilər orada qayıtmalıdırlar və orada BMT missiyası və yaxud da ki, Avropa missiyası və hansısa bir missiya orada fəaliyyət göstərməlidir. Yəni, dolayısıyla Ermənistanın və Ermənistan hər nə qədər də desə də ki, Rusiya ərazidən çıxmalıdır. Dolayısıyla Ermənistanın apardığı bu siyasət Fransa və
Amerikanın ümumiyyətlə təzyiqləri Rusiyanı yenidən düşünməyə vadar elədi. Və hesab eləyirəm ki, Rusiya düşünməyə başladı ki, əgər ərazidən çıxırsa və Azərbaycana qarşı təzyiqlər olacaqsa və Azərbaycanın ərazisində hansısa bir missiya daxil olma ehtimalı varsa, niyə çıxırlar? Çünki artıq Ermənistanda onsuz da Amerikanın, Fransanın, Avropa İttifaqının nümayəndələri kifayət qədər çoxdur. Və onlar təzyiqlənilən Azərbaycan ərazisində də girsələr və üzərində bunların Gürcüstanda da artıq prezident səviyyəsində onların hatta bir və qeyri-hökumət təşkilatları səviyyəsində onların belə deyək də qrupları var, Bu deməkdir ki, ümumiyyətlə Rusiya Cənubi Qafqazdan çıxarılır və Rusiya buranı ya işğal eləməlidir yenidən, yəni siyasi yolla hansısa yolla buranı yenidən geri qaytarmaq şansı olmayacaq. Ona görə də Rusiya hesab edirəm ki, indiki məqamda düşünməyə başladı ki, çıxsam nə olacaq? Çıxmasam nə olacaq? Və fikir vermişsinizsə, Ruslar Rusiyadan son dönemler gələn mesajlar ancaq bu yöndədir. 2025-ci ilə qədər bizim orada qalmaq müddətimiz var və bu müddətdən istifadə etmək istəyirik. Yəni, Ruslar artıq ərazidə qalmaqla bağlı düşünməyə başlayıblar. Bunun da yenə səbəbləri var. Yəni, burada məsələ Rusiyanın haqlı çıxartmaq və yaxud da ki, kimisi haqsız çıxartmaq deyil. Burada, təbii ki, burada çox maraqlı ki, məsələn, Azərbaycandan soruşan yoxdur ki, sən kimi istəyirsən? Yəni, ümumiyyətlə, Azərbaycan ərazisində qüvvə istəyir mi? Kənar bir qüvvə istəyir mi? Yox, Azərbaycan istəmir bu kənar qüvvə istəmək. Amma Azərbaycana bu təzyiqlər məsələsi, ümumiyyətlə, ermənilərin göyə geri qayıtmaq məsələsi filan. Mən hesab edirəm ki, Azərbaycan bunun qarşısını almağın ən gözəl yolu. Faktiki olaraq ərazidə erməni yoxdur. Kim ki orada yaşayıb zamanında, kim ki orada zamanında, orada doğulub filan, orada əgər evlər hazır vəziyyətdədirsə, orada yaşamalı şəraiti varsa, onların hamısını dərhal köçürmək lazımdır. Yəni, ermənilər gələndə azərbaycanlılar ermənilərin üzərinə gedməməlidir. Ermənilər əgər qayıdıb gəlsə, gəlib görməlidirlər ki, azərbaycanlılar artıq burada yaşayırlar. Biz indiki məqamda Azərbaycan bunu təmin etməlidir. Azərbaycan bunu təmin edərsə və Azərbaycan köç prosesində başlayarsa, hesab edirəm ki, burada məsələlər bir qədər fərqli mənzərəyə gedəcək. İndi mən hesab edirəm ki, rəsmi Bakının ümumiyyətlə davranışından, rəsmi Bakının ümumiyyətlə Qərbi Azərbaycan məsələsini gündəmə gətirməsindən onu anlayırıq ki, artıq rəsmi Bakı bu məsələdə qərarlıdır, bu məsələdə heç bir tərəfə güzəşt etməyəcək və bu məsələni öz xeyrinə və indiki necə varsa elə də qalmasında çalışacaq. Ümumiyyətlə, məsələn, Paşinyan getdi Avropa parlamentinə, Paşinyanı orada alqışlarla qarşıladılar. Yəni, əslində bir qədər qəribədir. Məsələn, Paşinyanın o hərəkəti və Paşinyanın alqışlanması bir qədər Zelenskiyə də oxşuyur. Ümumiyyətlə, Paşinyan Zelenskiyin hazırki vəziyyətinə də baxmalıdır. Faktiki olaraq müharibə Rusiya ərazisində, Ukrayna ərazisində gedir. Faktiki olaraq Ukrayna ancaq xaricdən hansısa silah və yaxud da sursat gəlirsə Rusiyaya qarşı döyüşə bilir. Yerdə qalanlardan ancaq heç bir, məsələn, uzun zaman idi ki, güya qırıq bombardımançı təyyarələr verəcəklər, F-16-lar verəcəklər, amma bunların heç biri gəlmədi. Ümumiyyətlə, qərb ölkələri son dövrlər çox xəsis silah verməyə başlayıblar və ümumiyyətlə, uzun zaman bunun bir mətbuatda anonsları verildi ki, Ukraynanın Rusiya üzərinə əks hücumları baş vuracaq, Ukrayna Rusiya üzərinə hücumlar həyata keçirəcək. Amma nə məlum oldu? Məlum oldu ki, əslində bunların hamısı blef imiş, bunların heç biri reallığı əks etdirmir. Əksinə, yaxın şərqdəki baş verən proseslərin fonunda Rusiya əks hücumları həyata keçirməyə başlayıb və bir neçə istiqamətdə cəbhə xəttini yarıb da. Hə, uğurlu alınıbmı? Yox, uğurlu alınmayıb. Çünki Ukrayna ordusu da müqavimət göstərir, Ukrayna tərəfi imkan vermir. Amma, yəni, ümumi mənzəriyə baxanda, faktiki olaraq Ukrayna, yəni, özündən yox, kimlərdənsə asılı vəziyyətdədir. Yəni, Ukrayna yəni, silah olmasa döyüşə bilməyəcək. Nə ilə döyüşəcək? Yəni, bu mümkün deyil. Yəni, Paşinyanın iki məqamda Avropaya bu qədər güvənib də o alqışlara bəlkə də o alqışlar və yaxud da ki, ayaq üstü alqışlamalara bəlkə də güvənib hansısa addımlar atması ümumiyyətlə, onun sonunu gətirə bilər. Ümumiyyətlə, Rusiya hesab edirəm ki, Cənubi Qafqazda yenidən əl gəzdirəcək. Rusiya ən azından Gürcüstan və Ermənistanla bağlı fəaliyyət göstərəcək və göstərməlidir də. Yəni, əgər Rusiya bunu etməsə, bu o deməkdir ki, Rusiya öz, yəni ən azından Cənubi Qafqazdan çıxmaq və Cənubi Qafqaz taleyi ilə barışmış olub.
Burada Zəngəzur dəhlizi də çox önəmlidir. Burada Zəngəzur dəhlizi ilə bağlı müxtəlif iddialar atılıb ortaya. Bəziləri iddia edirlər ki, məsələn, Zəngəzur dəhlizi ümumiyyətlə açılmayacaq. Bəziləri ümumiyyətlə iddialar var ki, məsələn, iddialar yox, hətta Erdoğan belə bildirdi ki, Zəngəzurdan yox, ümumiyyətlə dəhliz İran ərazisindən keçə bilər. Əslində bu Azərbaycan üçün o qədər də problemli məsələ deyil. Zaten 30 ildən çoxdur ki, Azərbaycan Ermənistan üzərindən yox, elə məhz İran tərəfdən, İran xətti ilə Naxçıvana hərəkət eləyir. Yəni Azərbaycan düzdür, çox istəyərdi, çox qısa olsun, yol belə birbaşa Naxçıvana hərəkət olsun, amma bu baş vermirsə, bunların heç biri olmursa, yəni və Azərbaycan öz iqtisadi maraqlarını, Türkiyə öz iqtisadi maraqlarını gözünün önünə alaraq, təbii ki, İran üzərindən də keçə bilər. Amma burada Rusiya ofsaytda qalır. İran üzərindən keçməklə Rusiya ofsaytda qalır. Rusiya çünki Rusiya məhz bu dəhlizin Ermənistan ərazisindən keçməsini istəyir ki, özü orada otursun və oradan qazançlar əldə eləsin. Və mən hesab edirəm ki, Avropa ölkələri də, yəni İrandan hansı yolun keçməsində maraqlı olmazlar. Və Erdoğan'ın əslində İrandan keçə bilər məsələsini səsləndirməsi həm Avropaya, həm Avropanın yəni müəyyən ölkələrinə, həm də Rusiya bir pas idi ki, yəni bizim üçün fərqi yoxdur. Əgər yol açılacaqsa siz bilərsiniz. Bizim üçün fərqi yoxdur. İrandan da keçə bilər. Amma Avropa ölkələri, ümumiyyətlə Amerika, ümumiyyətlə Rusiya, İngiltərə razı olacaq mı İrandan keçməyə? Yəni İranın bu qədər belə bir iqtisadi dividend əldə etməsinə razı olacaqlarmı? Yəni, əsas məsələ budur. Ümumiyyətlə, Amerikanın ümumiyyətlə bu layihənin ümumiyyətlə baş tutmasına razı deyil. Bəziləri çox iddia edirlər ki, Amerika bunu istəyir. Amerika bunu necə istəyə bilər ki? Yəni, təsəvvür eləyin, layihə başlayır Çindən, layihə bitir İngiltərədə, Londonda. Burada Amerikanın hansı marağı təmin olunur? Yəni, əslində Amerikaya zərərdən başqa bir şey yoxdur bu layihənin. Birincisi, Amerika məhsulları da Avropa bazarına gəlirdi. Atlantik okeanını keçib gəlinə qədər Çin məhsulları daha qısa yoluna gəlib çıxacaq. Digər bir məsələ var ki, zaten böyüyən və Amerikaya artıq rəqib olan Çinin belə bir yoldan daha çox gəlir əldə edəcəyi və daha da böyüyəcəyi və artıq birbaşa, yəni Amerika ilə baş-başa gələ biləcəyi səviyyə gəlib çıxacağı bir o reallığı da var ortalıqda. Yəni ABŞ bunu necə istəyə bilər? Yəni bizdə insanlar bəzən olur, politoloqlar da var, bəzi insanlar var. Bunu açıq şəkildə bildirirlər. Amerika bu layihəni istəyir. Amerika necə istəyə bilər bu layihəni? Yəni bu layihə Amerikanın nəyinə xeyirdir? Yəni həm rəqibi güclənəcək, həm Çin məhsul daha tez gələcək və Amerika məhsullarını bazarda ən azından qiymətinə görə və yol xərci də azaldığına görə, qiymətin daha da aşağı olacağına görə ümumiyyətlə Amerika məhsullarına qarşı rəqabət məsələsi çıxacaq ortalığa və yaxud da ki, əsas rəqiblərindən biri olan Çin daha inkişaf eləyəcək, Rusiya buradan dividend götürəcək, İran, məhz İran ərazisindən keçsə, İran buradan dividend götürəcək. Yəni, bunu Amerika necə istəyə bilər? Və bu layihə söhbəti zaten gündəmə atılan zaman ilk reaksiyanı NATO vermişdi ki, NATO buna qarşı çıxdığını elan eləmişdi. Dolayısıyla, maraqlar var. Amerika da istəmir, Fransa da istəmir. Fransa niyə görə? Çünki əgər bu layihə açılarsa, Süveyş kanalı xəttinin ümumiyyətlə rentabilliyi düşəcək aşağı və oradan heç bir qazancı əldə eləyə bilməyəcək və o qazancı təmin eləmək istəyir. Burada Hindistan məsələsi də var ortalıqda və Hindistanın artıq yəni yaxın şərqdən keçəcək və Avropaya gedəcək bir layihəsinin olduğu gündəmdədir. Yəni bəzi dövlətlər buna daha çox yatırım etməyə çalışırlar. Yəni dolayısıyla indiki məqamda hansı xəttin açılacağına nasıl olmayaraq burada Azərbaycan və ümumiyyətlə Türkiyənin xətt yol üzərində olması təbii ki qazançlar və dividendlər gətirəcək. Hesab eləyirəm ki, indiki məqamda biz nə qədər də proseslər sadə, asan və sürətli gedirdisə, bundan sonra proseslər bir qədər daha ağır gedəcək, bir qədər daha çətin olacaq və hətta tərəfləri qarşı durmaya gətirmək istəyəcəklər və bu yöndə addımlar atılacaq. Yəni, proses onu göstərir ki, Cənubi Qafqaz, yaxın şərqdə baş verən proseslərdən sonra Cənubi Qafqazda da ciddi bir hərəkətləndirmə olacaq. İzlədiyiniz üçün təşəkkür edirəm.